Ay belim qopdu, belə ustam olur adamın anasına söyərlər anasına. Şah sağ olsun. Deməli hardasa bir ay əvvəl içəri böyük adlı div gətirmişdilər. Div burada öz bandasını quraraq plan hazırlamış və məqsədinə nail olmaq üçün əlindən gələni etmişdir. Geridə iz buraxmamaq üçün həbsxananı yandırmaq qərarına gəlmişdilər. Hadisədən ölən və yaralananlar var. Tofi, Aynes, bu nətər məruza keçməkdə? Üzr istəyirəm, Şah. Bu ustalar buradan ora, oradan bura nə daşır belə bir saatdır mənə çatmadı. Daş Şah sağ olsun. İçəridə köhnə daşları çıxardıb yenilərini qoyurlar. Sən mənə elə bil 3 nəfər dedin. O bir 2 nəfər kimdir? Biri sizin ögey qızınız Rütüminanı narahat edən Ruslan adlı şəxs, digəri isə ictimai əsayişi pozan çobandır. Kim? Ruslan? Vay içinə. Şah sağ olsun. Bir nəfər sizi istəyir. Dedim işi var. Çağırım gəlsin. Çağır. Oldu məliyəm. Salam dayı, nə var nə yox? Məlik Məmməd? Bacıoğlu, deməli bilirsən də biz burada təzə türmə tikdik. İndi həmin o türmədən 3 nəfər qaçıb türməni də yandırıblar. Səni də elə çağırmaqda məqsədim budur. Bilirsən nətərdir? Aralarından biri elə bil ki divdir. Sən də axı divləri öldürmək üzrə mütəxəssissən. Bax, bu da şəkilləridir. Bunların başını gətir, mən də səni Lüdmila ilə evləndirim. Baş üstə Çernomordayday. Sən istə, mən eləyim.